Paytaxtda bu dəfə də yağışdan sonra yaranan mənzərə xoşa gələn deyil. Ötən gün axşam saatlarından etibarən yağan yağışdan sonra paytaxtın bir neçə ərazisi gölməçəyə çevrilib. Hər yağış yağanda küçə və prospektlər tıxaca, məhəllələr, küçələr isə sulara qərq olur. Əməkdaşlarımız su basmalara məruz qalan bəzi ərazilərdə olub, vəziyyət doğrudan da acınacaqlıdır. Paytaxtın növbəti yağış sınağının nəticələri ilə tanış olaq. Dünən axşamdan yağmağa başlayan yağışdan sonra Abşeron rayonu Masazır qəsəbəsində yaranan vəziyyət göz qarşısındadır. Hərəkətin sıx olduğu bu ərazi gölməçəyə çevrilib. Suyun səviyyəsi isə demək olar ki, dizə qədər çatır. Ömür boyu belə olur. Yağış yağanda bu kanalizasiya yox, bir şey çatdırmır kanalizasiyalar. Bu gündür paltıq içində. Heç yana getmir. Gördüklər necə keçdi? Çətinliklə. Yəni baxımsızlıq da. Vallahi maşın sürmək olmur. Həftə 8, mən 9. Elə aparıq maşının təmirindən. Buna peridok dözər. Asla sürü ki, yaxşı dövrdə camadın üstünə sıramasın. Qəsəbədə vəziyyət elə yerə gəlib, çıxıb ki, yağış sularının qarşısını almaq üçün kanalizasiya qapaqlarını çıxarıb, qarşısına bu şəkildə maniyələr quraşdırırlar. Təbii ki, bu da sürücülərin çaşqınlığına səbəb olur. Yağış yağdığı an bu problem paytaxtın əksər qəsəbələrində yaşanır. Saray qəsəbəsi Mehdi Hüseyin küçəsində yaşayan sakinlər necə deyərlər boğaza yığılıb. Yağış yağan kimi məhəllədə addım atmaq olmur. Yağış olanda bizim günümüz pisdir. Biz bu yol gedə bilmirik. Bələdiyə də demişik. Neçə dəfə müraciət eləməyimizə baxmayaraq heç cür mümkün deyil. Daha uşaqlar gedə bilmir, özümüz gedə bilmirik. Gündə pevedok yığdırırıq maşını. Gündəlik gedib gəldiyimiz yoldu yaman gündə. Bu yollarda biz əziyyət çəkirik. Yağış yağdı, yəni burada hərəkət eləmək mümkün deyil. Problemlə bağlı hər iki qəsəbənin bələdiyyəsinə müraciət etdi. Bildirildi ki, kanalizasiya sisteminin bərpası üçün aidiyyəti üzrə müraciət olunub. Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayıllı həmin ərazidə kanalizasiya infrastrukturunun olmadığını təsdiqlədi. Bildirdi ki, baş plana əsasən yaxın gələcəkdə Masazır və Saray qəsəbələrində kanalizasiya infrastrukturunun qurulması nəzərdə tutulur. Məhəmməd Hacızadə, Şəhriyar Əhmədli, ATV Xəbər.